Bugün paytaxt ərazisində mövcud karantin rejiminin tələbləri çərçivəsində təmizliklə bağlı daxili iməclik və geniş dezinfeksiya tədbirləri davam etdirilir. Belə ki, iməclik zamanı paytaxtın kommunal və digər xidmətləri tərəfindən şəhərdə prospekt və küçələrin, səkilərin kənarlarının, işıq dirəklərinin, yol kənarındakı məhəccərələrin, köşklərin yuyulması həyata keçirildi. İcra qurumlarının tövsiyəsinə uyğun olaraq yollarda, prospektlərdəki mağaza, ictimai yaşayış və digər obyektlərin əməkdaşları tərəfindən öz obyektlərinin vitrinlərinin, fasadlarının yuyulması, qarşısında səliqə-səhmanın salınması işlərində də yaxından iştirak edirlər. Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyi tərəfindən magistral yolların, prospektlərin kənarlarında olan kollar, ağacların üzərindəki tozlar yuyulur. Şəhər ərazisində iqlimə uyğun olaraq yaşıllıqlar, ağaclar əkilir. Eyni zamanda şəhərdə və parklarda qazon örtüyü də lazım olan yerlərdə yenilənir, onlara aqrotexniki qonluq göstərilir. Bundan başqa karantin mövcud koronavirus pandemiyası ilə mübarizə tədbirləri çərçivəsində şəhər ərazisində geniş miqyaslı dezinfeksiya işləri də həyata keçirilir. Burada kommunal xidmətlərin əməkdaşları da eyni zamanda balanslı olan yaşayış binalarının girişlərində, liftlərdə, həyətyanı ərazilərdə, qurğularda dezinfeksiya işləri aparırlar. Xüsusi texnikalar şəhərin əsas küçə prospektlərində dezinfeksiya işləri aparır. Xatırladaq ki, Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən paytaxtda koronavirus pandemiyası ilə mübarizə tədbirləri çərçivəsində cari ildə 3-cü, pandemiyanın əvvəlində isə 21-ci dəfə geniş dezinfeksiya tədbirləri həyata keçirilib.